Qlobal səhiyyədə əhalinin yaşlanması, ətraf mühitin amilləri, müxtəlif həyat tərzi nəticəsində xərçəng xəstəliyinin dinamikasında artım müşahidə olunur. Bu fikirləri Səhiyyə naziri Teymur Musayev Türk Dilli Dövlətlər Birliyi Onkoloqlarının 1-ci konqresində çıxışı zamanı deyib. Dünya əhalisinin hər 5 nəfərindən biri yaşam müddətində xərçəng xəstəliyinə tutulur. Təxminən hər il 400 min uşağa xərçəng diaqnozu qoyulur. Ötən əsrin 60-cı illərində uşaqların xərçəngdən sağalma faizi 10% idisə, bugün həmin göstərici 90-ı ötüb. Nazir vurğulayıb ki, Azərbaycanda onkoloji xəstəliklərin sahəsində statistik göstəricilər də təəssüflər olsun ki, müsbət dinamikadan xəbər verir. O eyni zamanda qeyd edib ki, erkən yaşlanma faizi, ömür uzunluğu və digər göstəricilər əsasında ölkədə onkoloji xidmətin effektivliyini bəyan etmək olar. Ən əsası, bugün artıq Azərbaycanda onkoloji xəstəliklərə münasibət dəyişib. Bu diaqnoz müalicəyə çağırış kimi qəbul olunur. Bu müalicənin əsas məqsədi tək insan həyatını qorumaq deyil, həm də onun həyat keyfiyyətini təmin etməkdir. Bütün bunlar isə Azərbaycanın onkoloji xidmətinin və onun 85 yaşlı flaqmanı olan Milli Onkologiya Mərkəzinin doğru yola inkişaf etməsinin göstəricisidir, deyə nazir bildirib.